لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله Adamın əqli çaş çaşmıyor, bu dünya biz nəyi alladı olur. Evimizin biraz divarının rəngini allanmış, biraz rəng vurur, biraz çirir. Maşinimizin rəngini allanır. Mən də falan kəsəm gedəm, nə döysən sən o maşını, dəmir döysən, sən özü tafkirə kimsən? İnsanı dünyaya məşğul olmaq, fikri zihni dünyaya getmək, heç insanı qoymaq, insan bir özünə baxsın, mən kiməm, özün tapa bilmək, özün itirək. İtirək özü, özü itirməyibsən, hər vəxt gördün Allahın qapısında döysən, bil özü itiribsən. Amma başa düşməyirsən, çağırasan, ey mənim sahibim, məni tap. Bu aləmin sahibi var. Ey mənim sahibim, məni tap. Mən itdim, itmişəm. Nəfsimin içində, dünyanın içində. İtmişəm, vəhmimin içində, xiyalatımın içində. İtmişəm, şəhvət içində. Ey sahibim, məni tap. Bana biri özün tap. Tapbalıdır insanı dünya bu cür ilək. Əmirəl müminin buyurdu, əcibtü ləmən yunşid zallətə fəqəd əzəllə nəfsəhu fələ yunşiduhə. Əmirəl müminin buyurdu ki, təəccüb edəyəm o insanı ki, bir şeyi içsə, ona buna xəbər verək ki, mən bir şey itirmişəm, görün. Olan mümkün olan yerdə eylamiyə verirlər, eylam eləyirlər ki, filan kəsin nə itibdir. Fəqəd əzəllə nəfsə bu fəla yönşidaha, özünü itirib, amma heç kəsə deməyim, mən kiməm, məni tap. Mən kiməm, başa düşmədim, fikirlədim, elə insan odur ki, süfrə başında yemək əsiriyorlar. Çıxa xiyabanda şəhvətinin əsiriyorlar. Qarnını nəsiriyorlar, ağzını nəsiriyorlar. Bəşər, bəşər kimdir? Bilmirik. Bu dünya bizi kiçildib. Bu həqaiqi bir heçdir, biz başa düşmürük ki. Bu həqaiqi bir heç görməlidir.